Qəbələdə çağırışçıların yola salma mərasiminə ilk olaraq Ulu Öndərin abidəsinin ziyarəti ilə start verilib. Abidə önünə gül dəstələr düzülüb, xatirəsi ehtiramla yad olunub. Daha sonra tədbir Heydər Əliyev parkında davam edib. Rayon icra hakimiyyətinin üzvləri, hüquq mühafizə orqanlarının rəhbərləri, çağırışçılar və valideynlərin iştirak etdiyi tədbirdə çağırışçılara uğurlar arzulanıb, hərbi sirləri öyrənmələri tövsiyə edilib. Gənclər ölkəmizin bütövlüyü naminə hər cür fədakarlığa, qəhrəmanlığa hazır olduqlarını bildiriblər. Qəbəli ilə yanaşı çağırışçıların yola salma mərasimi Şəkidə də təşkil olunub. Sevindirici haldır ki, bu gün çağırışçıların fəallığı çox yüksəkdir. Demək olar ki, çağırışdan yayma halları sıfıra bərabərdir. Əvvəlki illərə baxanda çağırışçılar çox böyük ruh yüksəkliyi ilə gəlirlər, hərbi xidmətə gedirlər. Bütün oğlan uşağın borcudur ki, əskərlik eləsin, vətəni qorusun. Mənim 2 dənə oğul nəvəsim var, 2 də əskərlikdədir. Mənim nəvələrim var, birini xidmətə göndərmişəm, birini də yola sallam, xeyri sağ salamat gəlsinlər, vətəni qorusunlar, üzü ağı gəlsinlər. Heç vaxt peşmanlıq verməsin, hökumətin sağ olsun. Bayrağımızın və Qurani Kərimin altından keçən çağırışçılar hərbi hissələrə yola düşüblər. Pərvanə Mustafayeva, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ, Şəki.